Bizim əlimizdə sizin gətirdiyiniz yad cisimlər. Çöplər və çöp demək olarsa bunlara bağlamada çöplərin hekayəsi. Çox yaradıcıdır bəli. Bu yad cisimlər tək burun boşluğunda yox, artıq söylədik ki, yemək borusunda aşağı hissəyə düşərək tənəffüs yollarına düşürlər. Burun udlaqda qalırlar, burunun arxa hissəsində qalırlar və çox təəssüf ki, orada gördüyünüz o yad cisimlər, yəni çıxarılmazdan əvvəl bir qismi çöpçüyə müraciət eləyib, onlardan bir sıra hallarda alma qabığı, toyuq əti, toyuq sümüyü və s. güya xaric olub. Yəni bu komplekt şəkildə. Sonra da uşaq vəziyyəti düzəlmədən, yəni yemək borusundan, tənəffüs yollarını gördüyünüz o yad cisimlər çıxarılır. Bu cüt olaraq komplekt şəkildə necə qala bilər? Hətta orada bir qisim yad cisimlər var, bəlkə də bu artıq başqa mövzunun söhbətidir. Orada göz dəyməsin deyə kiçik yaşlı uşaqların papaqlarına taxdıqları sancaqlar, onların üzərində olan göz muncuqların 5 aylıq, 6 aylıq, 7 aylıq uşaqlar udurlar. Onlar yemək borusunda ilişib qalırlar. Yəni, yemək borusu ilə tənəffüs yollarının kəsişdiyi nöqtədə, qırtlağın ağzında bəzən və boğulma ilə çox ağır bir vəziyyətdə klinikə çatdırırlar. Orada gördüyünüz yad cisimlər müxtəlif yaş qruplarında daha çox, deməli, 12-13 yaşına qədər olan yaş dövrünə əhatə edir. Daha çox 3-5 yaşına qədər olan yaş müddətindədir. Bunlar, deməli, narkoz altında bir qismi çıxarılıb, bronxoskopiya adlandırdığımız, yəni bu sivil yolla çıxarılıb, həkim müşahidə altında, belə deyək. Mən burada qeyri-sivil, qeyri-mümkündür. Yəni çöpçü tərəfindən, yemək borusunda olan və bu gördüyümüz qəpiklərin çıxarılması, yəni uşaq ağzında saxlayır və bunu udaraq yemək borusunda ilişib qalır. Tənəffüs yollarına düşmüş bir sıra yad cisimlər, kiçik yad cisimlər, onların çöpçü tərəfindən çıxarılması qeyri-mümkün olan məsələlərdir. Yəni, bunlar yalnız və yalnız ixtisaslaşmış həkim tərəfindən, ixtisaslaşmış klinikalarda çıxarıla bilər. Başqa cür bu, qeyri-mümkün olan məsələlər. Seyfəddin bəy, istər çöpçüdə, istər klinikada üst tutmalıyıqsa, belə çıxır ki, çöp var, çöp varsa çöpçü də var. Təbii, mən də elə düşündüm, elə nəticəyə gəldim və təəccübləndim belə düzündüyü. Yad cisim məlumdur, profesional həkim də çıxardır. Həkim düz məsləhət verir ki, mən qalib doktorun dediyi, yəni mən müşahidə eləmişəm, izləmişəm. Bir mənalı şəkildə bu həkimlər, Azərbaycan Dövlət Tibb Universitetinin qutarıqlar, yüksək səviyyədə, o başqa bir elmdir, başqa bir sahədir, görünməz bir elmdir. Ona görə və insanlar da qəbul edir ki, yad cisim, məndə qalıb yad cisim boğazımda, balıq sümüyü qalıb, balaca. Səhərdə efirə çıxmalıyam və gecə yatmamışam, hara çıxmışam, həyatım məhv olub səhərə qədər. Getmişəm sonra bir xəstəxanada Azərbaycanın tanımış bir yüksək səviyyəli otolaringoloq həkimi, burun-boğaz qulaq həkimi çıxardı, çox sadəlinə rahatlanmışam. Necə yəni ki, çox düzgün deyir, orada yığılır o infeksiya, üfürür, o çirk çıxır, qusur. Şu an temperatur üçün rahatlanır. Bu demək deyir ki, orada nəsə var. Əgər ora qoyursa onu, qoymadısa, qoyma deyilsə. Bax, siz təsəvvür edin, hər dəfə mövsümə uyğun olaraq bir ovu çıxardır. O bir dənə çıxartmır. Bizim qızımız, jurnalistimiz peşman oldu bir dənə balaca şey deməyə ki, mən bunu biraz səhv elədim. Orada ovu çıxan çıxır, bunu görürük biz, gətirirlər. Necə ola bilər ki, burada qalır? Yad cisim qalmağı təbiidir, elmdə var, bunu həkim çıxarda bilər. O qalan, ora ilişəni üfürməklə çıxarda bilməz. Təsavvüfən eləcək, çox ciddi fəsadlara gətirib çıxara bilər. Bu çöpçülüyü harada öyrənirlər siz üçün? Bunların əksəriyyətindən irsən, öyrədir, nə bilir, o qızını öyrədir, qızı öz qızını öyrədir. Və bu bir peşədir, bir çörəkdir. Asan qazanç vasitəsidir. Asan qazançdır. Müsailə xanım, mən sizə bəyək sizə. Cümləmi qutarım üzr istəyirəm. Və burada bir şeyi nəzərdə almaq lazımdır ki, sənin o uşağın, necə olur, yenə saydım bəyək, dünyanı saydım ki, bu dünyanın neçə milyardında yoxdur, bu neçə milyonda var. Necə ola bilək ki, bu dünyada çöp də yoxdur çöpçüdə? Yad cisimlə getmir, yad cisimi həkim çıxardır. Yəni, biz çöp o loru dilinə biraz gülməli deyirik ki, çöp, çöpçü və onun ora verdiyi vərəm infeksiyasını kim müalicə eləyəcək? Kim onun qarşısına duracaq? Bir gündə 20, 30, 40, 50 buruna ağzını salır bu adam. Sən şu anı necə ona itibar eləyirsən? O infeksiyalarından onun gələcəyini məhv eləmirsən? Bu virüsdə bəzən çöpçüyə müraciət eləyəndə gecikdirilmiş hallar baş verir. Çöpçü arxaya salır ki, mən artıq çöpü çıxardım, rahatlanım.
Ancaq fəsad orada olan ola tənəfüs yollarından ya düşmüş yadisi və s. uşaq artıq günləri yola verir və ağırlaşmış vəziyyətdə gəlir, sonradan klinikaya daxil olur. Ona görə də individual yanaşmaq lazımdır. Belə hallarda mütləq valideyn yaxşı olar ki, həkimə müraciət etsin.